olarak gidiş gelişin açılması müzakere edilir. Redaktör Azim Elmatına göre bunun Nazirler Kabineti yanında operatif karargahın briefinginde Azerbaycan Respublikası Prezidentinin kömekçisi, Azerbaycan Respublikası Prezidentinin Administrasiyasının Harici Siyaset Meseleleri Şöbəsi Müdürü Hikmet Hacıyev deyib. O bildirib ki, yekun qərarla bağlı məlumat vermək hələ tezdir. Rayonlarda olan epidemioloji vəziyyət çox incəliklə araşdırılır. Görünən odur ki, hətta rəsmi izamiyyələr çərçivəsində müvafiq səfərlərin həyata keçirilməsi həmin rayonlarda yoluxma sayına təsir göstərir. Bu məqamlar araşdırılır. Rayonlar məsələsi növbəti dəfə müzakirə mövzusu ola bilər. Yaşı obyektlərində müştərilərə açıq hava şəraitində xidmət göstərilməsinə saat 9:00-dan 22:00-dək icazə verilir. Bu müddətlə bağlı tələblərə əməl edilməsinə ciddi şəkildə nəzarət olunacaq. Oxazın məlumatına görə bunu Nazirlər Kabineti yanında operativ qərargahın keçirdiyi mətbuat konferansında Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin rəisi Samirə Musayeva bildirib. Onun sözlərinə görə müştərilər təsərrüfat obyektinə maska ilə daxil olmalıdır. Bu olmadıqda ya buraxılmamalı, buraxıldığı halda isə sahibkar tərəfindən maska ilə yerində təmin olunmalıdır. Tələblərin pozulmasına görə inzibati cərimələr tətbiq olunacaq. Müəyyən fəaliyyət sahələri var ki, onların fəaliyyətinə ümumiyyətlə icazə verilmir. Qadağan olunmuş fəaliyyət həyata keçirən təsərrüfat subyektlərinə qarşı qanunla müəyyən olunmuş cəzalar tətbiq olunacaq. Sahibkarlardan qeyd olunan tələblərə əməl olunmasını xahiş edirik.